Salam, sabahınız xeyir olsun əziz izləyicilər. Bugün peşəkarda oteldə turizm təşkilatçısı ixtisasından bəhs edəcəyik. Əgər bu sahə sizə də maraqlıdırsa, peşəkarı izləməyə davam edin. Turizm təşkilatçısı ixtisası turizm iqtisadiyyatını araşdırır, turizm firmalarının otellərin fəaliyyətini öyrənir. Bu ixtisasın əsas məqsədi turizm sənayesi üçün müştərək xidmətləri, satış və idarə etmə mövzularında müasir dövrün tələblərinə uyğun, nəzər və praktiki biliklərə malik, həmçinin özündə qlobal turizm sənayesində baş verən dəyişiklikləri düzgün təhlil etmə və uyğunlaşma bacarıqlarını cəmləşdirən kadrların hazırlanmasıdır. Bizim məktəbimizdə turizm üzrə turizm təşkilatçısı, mehmanxana inzibatçısı, oteldə konsyerj, turizm sahəsi üzrə, EYŞ üzrə mütəxəssis və s. ixtisaslar mövcuddur. Bizim uşaqlar turizm təşkilatçı ixtisasında təhsil alırlar. Tələbələrimiz tək tam orta təhsilli deyil. Bəzi tələbələrimiz var ki, ali təhsili alıb, ikinci təhsil olaraq peşə təhsilini seçmiş tələbələrimiz də var. Hazırda tələbələrin praktika keçdiyi təlimat otağında gördüyünüz kimi otaq tələbələrin işi öyrənməsi üçün bütün avadanlıqlarla təchiz olunub. Turizm təşkilatçısı ixtisası üzrə təhsil alan tələbələr ən azı bir xarici dil bilməli, gülər üz və nəzakətli olmağı, din və mədəniyyət baxımından tolerant qalmağı bacarmalıdır. Mən bura gəldiyimə heç də peşman deyiləm. Buranı özüm axtardım və belə bir təhsil müəssisəsi olduğunu tapdım. Və düşündüm ki, bir il müddət ərzində təhsilimi bitirdikdən sonra əmək fəaliyyətinə başlayım. 11-ci sinifi bitirib gəlmişəm. Mən bu sahəni çox sevdim və sevə-sevə seçdim. Və bu sahədə, turizm sahəsində gözə iş tapmaq olar. 3 illik və 1 illik təhsil müddətini bitirən tələbələr təcrübəyə göndərilir. Təcrübəni uğurla başa vuranlar isə işlə təmin olunurlar. Hal-hazırda ixtisasıma uyğun olaraq oteldə gecə menecer kimi fəaliyyət göstərirəm. İşimiz gələn qonaqları qarşılamaq, onların istək və arzularını yerinə yetirməkdir. Bu sahədə həvəsi olan gənclərə demək istəyərdim ki, dövlətimizin yaratdığı bu fürsətdən yararlansınlar. Onlar yetinə biləcəkləri qədər deyil, əldə edə biləcəkləri qədər təhsil alsınlar. Peşəkar qəhrəmanımızın da dediyi kimi, gələcəyinizin parlaq olmasını istəyirsinizsə, təhsil fürsətlərini dəyərləndirin. Necə deyərlər, cəfa çəkməyən səfa görməz. Tərlan Mahmudova, Emin Əhmədzadə, Teli Səhər.